dəyərli izləyicilərimiz. Və biz günün ən dəhşətli qəza xəbəri ilə başlayırıq. Bəli, bugün səhər saatlarında Bakıda sərnişin avtobusunun iştirakı ilə ağır yol qəzası baş verib. Qaradağ rayonu ərazisində Bakı-Qazax-Gürcüstan sərhədi avtomobil yolunda yük maşını 149 sayılı xətt üzrə hərəkətdə olan sərnişin avtobusuna çırpılıb. Bundan sonra avtobus aşıb. Qəza nəticəsində bir nəfər ölüb, 19 nəfər xəsarət alıb. Təcili tibbi yardım briqadaları və tibb müəssisələri tərəfindən göstərilən yardımdan sonra 13 nəfər evə buraxılıb. Hazırda 6 nəfər xəstəxanalarda müalicəsini davam etdirir. Hadisəni törədən yük avtomobilinin sürücüsü də xəsarətlə xəstəxanaya yerləşdirilib. Təcili yardım briqadası hadisə yerinə gələnə qədər sərnişinlərdən olan bir nəfər qadın dünyasını dəyişib. İlkin məlumata əsasən hadisə yük maşınının sürücüsünün sükan arxasında yuxuya getməsi səbəbindən baş verib. Belə ki, yük maşını hərəkətdə olan avtobusa gəldiyi sürətlə çırpılıb, nəticədə sərnişin avtobusu bir neçə dəfə aşıb. Faktla bağlı Daxili İşlər Nazirliyinin Baş İstintaq və Təhqiqat İdarəsindən bilavasitə tabi olan yol nəqliyyat hadisələrinə dair işlər üzrə İstintaq və Təhqiqat Şöbəsində Cinayət Məcəlləsinin 263.2-ci yol hərəkəti və nəqliyyat vasitələrinin istismarı qaydalarını pozma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb.